Hadi be lan, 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 hadi be lan
Azərbaycan Televiziyası Mədəniyyət Kanalı, Azərbaycan Mədəniyyət Nazirliyinin birgə bizi birləşdirən mədəniyyət verilişində xoş gördük sizləri. Bugünkü mövzumuz Azərbaycan Televiziyası və Radiosunun musiqi kollektivləri səs yazma evinə həsr olunub. Və istəyərdim sizə qonaqlarımızı təqdim edək. Müasir bəstəkarlıq məktəbində öz dəsti xətti, öz yolu olan bəstəkar, əməkdar incəsənət xadimi Ruhəngiz Qasımova, səs rejissoru Faiq Babayev, əməkdar incəsənət xadimi, Azərbaycan Televiziyası və Radiosunun Niyazi adına simfonik orkestrinin bədii rəhbəri və baş dirijoru Nazim Hacıəlibəyov, Səid Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestrinin bədii rəhbəri və baş dirijoru əməkdar artist Faiq Sadıxov və gənc dirijor Mustafa Aşurov. Salamlayıram hər birinizi. Bugün biz Azərbaycan Televiziyası və Radiosunun musiqi kollektivləri səs yazma evi haqqında danışacağıq. Həqiqətən də bu musiqi kollektivlərimizin tariximizin mədəniyyətində, musiqisində əvəzsiz xidmətləri var. Vaxtilə 26-cı ildə Azərbaycan Radiosu yarananda təbii ki, hələ o vaxtlar televiziya haqqında düşünməyə belə dəyməzdi. Və 31-ci ildə böyük dahi Üzeyir bəy şərq aləmində böyük bir inqilab etdi. Belə ki, Notlu Xalq Çalğı Alətləri Orkestrini yaratdı, indiki Niyazi adına Simfonik Orkestrini yaratdı. Biz bu kolleksiyalar haqqında veriliş boyunca danışacağıq. Amma ilk olaraq istəyərdim ki, məhz əməkdar kollektiv Səid Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestrindən danışaq. Çünki bu orkestrin tarixi bir kökü var. Bu orkestr bizim Azərbaycan bəstəkarlarının yaradıcılığında böyük xidmətləri var. Və mən istəyərdim ki, Faiq müəllim bu orkestrin fəaliyyəti haqqında qısaca olaraq danışasınız və bugünkü dövrdə, müasir Azərbaycanımızda bu Xalq Çalğı Alətləri Orkestrinin mədəniyyətimizdə rolu. Buyurun, Faiq müəllim. Bəyəm özünüz dediniz ki, 31-ci ildə Üzeyir Hacıbəyov tərəfindən yaranıb bu kollektiv. Hamıya da məlumdur ki, çox əziyyətlər çəkib Üzeyir bəy yaradana kimi. Çünki tar kamansı o vaxt notla çalmırdı, notsuz çalırdılar. Əvvəlcə o tar kaman nota saldı, sonra orkestr yarandı. O vaxtdan bəri orkestr repertuarını özü Səid Rüstəmov, Hacı Xanməmmədov, Süleyman Ələsgərov bunlar yazırdılar orkestrin repertuarını. Böyük yaradıcılıq yolu keçib orkestr. Moskvada dekadada çıxış eləyib Azərbaycan günlərində. 59-cu ildə çıxış eləyib Azərbaycanı təmsil eləyib orada Arşınmalananı ilk dəfə demək bu Xalq Çalğı Alətləri Orkestri müşayiət eləyib. Oradan qayıdandan sonra kollektivə əməkdar kollektiv adı veriblər. Hətta mən Faiq müəllim bu anda bir haşiyə çıxıb onu da demək istəyirəm ki, bizim o nadir ki kadrlar ki var, hansı ki Səid Rüstəmov özü dirijorluq eləyir. Orada Xan Şunski, səhv etmirəmsə, Şövkət Ələkbərova, Bəli. Sara Qədimova, Qarabağçı kəssəsini ifa edirlər. Mən tamaşaçılara aydınlıq gətirmək üçün qeyd etmək istəyirəm ki, orada olan Xalq Çalğı Alətləri Orkestri Azərbaycan Televiziyası və Radiosunun Səid Rüstəmovundan Xalq Çalğı Alətləri Orkestri. Demək olar ki, bu kollektiv laboratoriya kimi fəaliyyət göstərib. Yəni ki, məktəb olub kollektiv. Bu kollektivdən Qəmbər Hüseynli, Səid Rüstəmov, Xəlil Cəfərov, Süleyman Ələsgərov belə bəstəkarlar çıxıb. Onların yaradıcılığı orkestrlə bağlı olub. Zeyir bəy konservatoriya keçəndən sonra həvalə edib orkestri Səid Rüstəmova. Səid Rüstəmov 74-cü ilə kimi orkestr rəhbəri eləyib. Böyük yaradıcılıq yolu keçib. Onun əsərlərinin hamısı demək olar ki, bu orkestrə həsr olub, bu orkestrin ifasında səslənib. Ondan əlavə də ki, bayaq adlarını çəkdiyim bəstəkarlar hamısı bu orkestr üçün işləyiblər, bu orkestrdə puxtələşiblər. Kirət Əmirov bu orkestr üçün yazıb, burada birinci tarı əlinə alıb. Hacı Xanməmmədov tarı birinci bu orkestrdə əlinə alıb. Biz bunların hamısını Üzeyir bəy vaxtında yetişdirib. Yetişdirib bəs bunlar yaradıcılıqlarını bu orkestrə bağlayıblar, axıra kimi. Mən belə qənaətə gəlirəm ki, Faiq müəllim, Azərbaycan bəstəkarlarının ilk addımları belə deyək ki, məhz milli bəstəkarlar, milli mahnı janrında yazan, bayaqları siz dediniz, Hacı Xanməmmədov, Şəfiq Axundovanı, Ağabacı Rzayevanı, onlar məhz ilk addımlarını Xalq Çalğı Alətləri Orkestrinə başlayıblar. Və bu istiqamətdə Ruhəngiz xanım, mən istəyərdim ki, ilk olaraq sizi bir daha salamlayıram. Və biz hamımız yaxşı bilirik ki, siz Azərbaycan Televiziyasının 25 il ailəsinin bir üzvü olmuşsunuz. Və Azərbaycan Televiziyasının səs yazma evində də çalışmışsınız. Bilirsiniz, mənim xoşbəxtliyim ondan ibarətdir ki, Azərbaycan Televiziyası indi də məni ailəsindən uzaqlaşdırmayıbdır.
Yəni mən yenə də elə hesab edirəm ki, mən öz evimizə gəlirəm, çox sağ olun. Öz həmkarlarımla yox, öz can-ciyərlərimlə ünsiyyətdə oluram. Həyatımın ən belə yadda qalan parlaq çağları məhz Azərbaycan televiziyası ilə bağlı idi. Təsəvvür edin ki, 62-ci ildə 22 yaşında konservatoriyanın tələbəsi, mən işə gəlmişəm ASTV-yə və 25 il orada sərəsər işləmişəm, çalışmışam. ASTV də mənim üçün hər şey elədi. Ora musiqi redaktoru kimi gəlmişdim, amma sonralar məni dramaturq da elədi ASTV, səs rejissoru da elədi ASTV, ifaçı da elədi ASTV. Səhifə-səhifə elə bil ki, mənim həyatımdan onlar elə cizgilər tapıb göstərdirdilər ki, ASTV-nin işçiləri. Mən indiyənə qədər də həmin o yüklə yaşayıram. Mən təsəvvür eləyə bilmərəm ki, Azərbaycan televiziyası, Azərbaycan radiosu, o bizim səs yazma işçilərimiz, səs yazma studiyamız olmasaydı, biz Azərbaycanın tarixinə, musiqi tarixinə necə müdaxilə eləyə bilərdik? Tamamilə doğrudur, insan. Azərbaycan musiqisi, siz görün, indi necə addımlarla addımlayır. Yer üzündə elə məkan yoxdur ki, Azərbaycan musiqisinin oradan sədaları gəlməsin. Ona görə bunun qarşısı alınmazdı və əlbəttə ki, bu zəhmət tələb eləyirdi. Bir haşiyə çıxacam, məni 75 illiyimdə Azərbaycan Yazıçılar İttifaqına üzv qəbul elədilər və Anar müəllim mənə o kitabçanı təqdim eləyəndə, vəsiqəni təqdim eləyəndə dedi ki, Rəngiz xanım, 39-cu ildə Yazıçılar İttifaqının sədri Rəsul Rıza, mənim atam, Üzeyir Hacıbəyevi Yazıçılar İttifaqına qəbul eləmişdi. O vaxtdan sonra 76 il keçibdi, yeganə bəstəkarsınız ki, siz Yazıçılar İttifaqının üzvü olursunuz siz. Elə bəstəkarlar var ki, 300-500 mahnılar yazıb, əsərlər yazıb, musiqilər yaradıb, elə lap qədimidən, Bachdan, Gendeldən, Beethovendən tutmuş, başlamış və bizim özümüzün müasirlərimizə qədər. Mən az yazmışam, amma çalışmışam ki, o yazdığım heç kəsin əhvalını pozmasın və yadda qalsın. Mən misal üçün yadımdadır ki, Rəşid Beybutov, Rafiq Babayevin orkestri ilə bərabər, onlar studiyaya daxil olmuşlar, onlar studiyaya girəndə bir ay, ay yarım, iki ay işləyirdilər də müəyyən vaxtı. Əlbəttə ki, heç müqayisə etmək olmaz ki, indiki texniki vəziyyəti studiyamızın nə təridir və 60-cı illərdə o studiya nə vəziyyətdə idi, amma o vəziyyətdə də onlar elə yüksək zirvələrə qalxıb, elə əsərlər yazıb, yaradıb, saxlayıblar ki, və o əsərləri indi də dinləyəndə heç kəs utanmır, xəcalət çəkmir. Yəni, bax, o səs rejissorası, səsin texnikası, operatorlar hamı bir hədəfə vururdu və işini elə qurmuşdu ki, bu musiqiyə xərəl gətirməsin. 70-ci illərə qədər bilmirdim ki, mənim yəni oxumaq qabiliyyətim var, mahnı oxumaq, musiqi, öz əsərlərim də olsa. Amma studiyada səs yazma vaxtı Adil Bəbirov onda səs rejissoru idi. Ümumiyyətlə, bu yaxşı bir ənənədir ki, səs rejissorları hamısı bəstəkar olubdur. Adil Bəbirov, Cavanşir Quliyev, sonra Eldar Mansurov, bunlar hamısı səs rejissorasından çıxıblar da belə. Bu saat texnika o qədər mükəmməldir ki, indi heç musiqi savadı olmayanda səs yaza bilir. Mən çox xahiş edirəm, dinləyicilər, ifaçılar, siz canlı musiqi ilə ünsiyyətdə olun ki, bu əsərlər yaşasın. Çünki o bir günlük əsər heç kəsə lazım deyil. Tamamilə doğrudur. Biz Rühəngiz xanım veriliş boyunca bu mövzuya toxunacaq səs yazma ilə bağlı. Amma 20-ci yüzilliyin 30-cu illərində Üzeyir bəyin təşəbbüsü ilə dahi Müslüm Maqamayevin təşəbbüsü ilə Azərbaycan radiosunun, o vaxtlar radio idi, radiosunun nəzdində bu musiqi kollektivlərinin yaranması təbii ki, ölkəmizin həyatında böyük bir hadisəyə çevrildi. Artıq yeni-yeni əsərlər başlandı yazılmağa. Bayaqları çox gözəl qeyd elədi Rühəngiz xanım ki, o bəstəkarlar hansı ki, televiziyanın, radionun musiqi kollektivlərinə öz əsərlərini təqdim edirlər. Biz əgər nəzər yetirsək tarixə görərik ki, bizim bugün dinlədiyimiz o
əsərlər hansı ki biz dinləyirik və deyirik ki nə gözəl bu mahnı var, nə gözəl bu mahnı lenti alınıb. Vaxtı ilə əgər Azərbaycan radiosunun səs yazma evi olmasaydı bu əsərləri biz bugün dinləyə bilməzdik. Vaxtı ilə əgər səs yazma evi olmasaydı həmin o lent yazıları, nadir lent yazıları bugün Azərbaycan radiosunun qızıl fondunda qorunub hansı ki saxlanılır, biz onları dinləyə bilməzdik. Və çox böyük bir uğurdur ki, Azərbaycan kino musiqisinin istər yazılışlarında, istər tele tamaşalarda, indiki Azərbaycan televiziya və radiosunun musiqi kolleksiyalarının müstəsna xidmətləri var. Və o devirlərdə də Nazim müəllim, indiki Niyazi adına simfonik orkestr, hansı ki bizim ölkəmizin ictimai musiqi həyatında çox böyük töhfələr verir. Yeni gənc nəsillərin təbliğində, musiqi işlərin təbliğində böyük xidmətləri var. Biz əgər baxsaq orada görün kimlər çalışıb. Eseri xalq artisti Bülbül, eseri xalq artisti Rəşid Behbudov, Lütfiyə Rimanov, Fidan Qasımova. Bu ifaçılar hamısı bu Niyazi adına simfonik orkestrə əmək. Deməli, ki, bütün ifaçılar. Bəli, bütün ifaçılar bu Niyazi adına simfonik. Şövkət xanım, bəli, bəli. Nobil Əhmədov. Bəli, biz baxırıq bir də görürsə o nadir lent yazılarına. Orada Ramiz Məlik Aslanov bizim gözəl dirijorumuz dirijorluq edir. Və Cahangir Cahangirovun Füzuli kantatasını biz dinləyirik Şövkət xanım Ələkbərovanın ifasında. Niyazi adına simfonik orkestr və arxada da dayanan onu müşahidə edən Cahangir Cahangirov adına xordur. Bugün bizim dövlətimizin mədəniyyət işçilərinə məxsusi olaraq diqqəti, qayğısı əvəzsizdir və biz bunun üçün hər zaman dövlətimizə təşəkkürümüzü bilirik. Verilişdən öncə gənc bizim dirijorumuzla da söhbət eləyib bunu danışırdıq ki, bu gün gənclərə böyük bir imkanlar yaradır. Bu gün gənclərə böyük bir şərait yaradılır. Vaxtı ilə Sovet dövründə bu yollar açıq deyildi. Səhətlər qoyulurdu, amma bu günləri bu şərait var. Mən istəyərdim, Nazım müəllim, Niyazi adına simfonik orkestrin bugünkü fəaliyyətindən danışaq. Bugün bizim dövlətimizin mədəniyyətinə verdiyi töhfədir. Biraz tarixə getsək, baxırıq ki, yəni bütün filmlərə simfonik orkestr yazılıb. Yəni 95% o filmlər üçün yazdığı simfonik musiqi bizim Niyazi adına simfonik orkestr yazılıb. Və maestro Niyazinin dirijorluğu ilə. Yəni, cavan bəstəkarların əsərləri olanda birinci getirdilər Niyazi adına simfonik orkestr. Çünki bu orkestr həmişə sırf bəstəkar ittifaqına işləyib. Bu orkestr həmişə bütün cavan bəstəkarlar yazdığı simfoniyanı, istəyir oratoriya olsun, nə olur, getirdilər, məhz bu orkestrə verirlər və bəstəkarlar da inkişaf eləyib. Orkestr inkişaf. Onu deyim ki, Üzeyir Bey o vaxt xaricdən muzikantlar getirmişdi konservatoriya dərs deməyə. Çünki bilirsiniz ki, valtonu çalan yox idi, trombon çalan Azərbaycanda o vaxt yox idi. Peşəkar musiqi işləri cəlb edirdi Azərbaycan. Və onların əksəriyyəti simfonik orkestrdə çalışıb. Tələbə yetişdikcə tələbələri getirdilər bu orkestrə. Bugün bu ifaçılar var və hardasa tutaq ki, biri çıxıb gedəndə, başqa ölkəyə köçəndə 3 nəfər, 4 nəfər görürsünüz ki, gəlir. Yəni ardıcıq var və bugün əgər bu varsa, mütləq Azərbaycan musiqisi, simfonik musiqi yaşayacaq. Çox təşəkkür edirəm sənə Nazım müəllim. Bu günləri müstəqil Azərbaycanımız multikultural dəyərlərə çox böyük önəm verir. Bugün Azərbaycan şərqlə qərbin qapısıdır. Bugün istər şərq ənənələrinə, eyni zamanda istər qərb ənənələrinə Azərbaycan bu mövzularda açıqdır. Azərbaycanımızda milli musiqimizlə yanaşı, milli folklor musiqimizlə yanaşı Avropa musiqisinin də təbliği istiqamətində görülən işlər əvəzsizdir. Və dövlətimizin prioritet məsələlərdən də biri təbii ki, gənc kadrların üzə çıxmasıdır. İstərdim ki, səs yazma evinin fəaliyyətinə Faiq müəllim dönək. Bayaqları Rühəngiz xanım o müasir texnoloji imkanlardan danışdı. Və təbii ki, bugün Azərbaycan səs yazma evi artıq 20-ci yüzilliyin 50-60-cı illərindəki kimi deyil. Səs. Artıq lent sistemi deyil. Artıq müasir təfəkkürlü, müasir düşüncəli gənclər bura cəlb olunub. Siz də böyük bir məktəb keçmişsiniz. Bayaqları Adil Bəbirovdan söhbət açdıq. Azərbaycan bəstəkarlıq məktəbində də Adil Bəbirovun özünə məxsus bir yolu var. Və siz də bilirəm ki, Faiq müəllim, Adil Bəbirovun yanında yetişmişsiniz. Bu səs yazma evindən nə az, nə çox bir 40 ilə yaxın bir fəaliyyət var. Mən istəyərdim ki, bugünkü müasir texniki avadanlıqla, yəni fərq nədədir? Bu günləri texnoloji imkanlar bizə artıq səs yazma evində nə kimi müasir səpkili lent yazılarını yazmağa imkan verir? Buyurun Faiq müəllim. Sözsüz ki, imkanlar çox genişdir indi. O vaxt ki dövrə baxanda, yəni o lent üsulu ilə yazılanda indi bilirsiniz ki, o multitrack deyilir də, çox kanallı yazılış sistemi var. Ondan sonra
elektron alətlərə daha çox üstünlük verilir, Ruhangiz xanım demişkən. Yəni, musiqini bilən də, bilməyən də başlayır o alətlərdən istifadə eləməyə. Yəni, indi mən ona toxunmaq istəmirəm. Mən sadəcə bu texniki tərəfini demək istəyirəm ki, yəni bu texnika inkişaf etdikcə musiqinin o növləri, janrları da artıb. Yəni, artıq bu texno-musiqi, ondan sonra nə bilim, metal, rock, metal, jazz filan belə bir səbqələrdə istiqamətlər yaranıb musiqidə. Amma bir şey var ki, yəni bu təbii alətlərin, belə deyirlər də, akustik alətlərin səslənməsi ki var. Bütün dünyada onlara üstünlük verilir həmişə. Yəni, bu söhbət gedir, lap kiçik kollektivdə olsa təbii o akustik alətlərdən, ondan sonra tutaq ki, bizim bax orkestrlər, xalq çalğı alətləri, orkestri, ondan sonra simfonik orkestr. Yəni, burada musiqiçinin o bacarığı, ustalığı, peşəkarlığı bilinir. Burada artıq texnikanın arxasında gizlənmək olmur. Amma texnika bizə o imkanları verir ki, yəni, haradasa nə isə biz müəyyən səhvqidə düzəldək, o səslənmənin keyfiyyətini daha yaxşı verək. İndi müqayisə eləsək də, özünüz də şahidsiz ki, bax, bu axır vaxtlar biz nə qədər klassik əsərlərdə yazmışıq, həm simfonik orkestrinə, həm xalq çalğı ilə. Azərbaycan klassik əsərlərini yazmışıq, iki opera yazmışıq sizə. Bəli, Üzeyir bəyin Koroğlu operasını. Bəli. Baxın, onları götürüb müqayisə eləyəndə həmin operaların, məsələn, 20 il bundan qabaq ki, səslənməsi ilə bu səslənməni müqayisə eləyəndə, onu, yəni orada peşəkar olmaq lazım deyil, adi bir dinləyici də onu müqayisə eləyib deyə bilər ki, yəni bunun səslənməsi ondan üstündür. Yəni burada həm texnikanın üstünlüyü var, həm də indiki dövrdə musiqiçilərin də peşəkar səviyyəsi qat-qat artıb axı, onu da deyək də. Yəni, indi hər musiqiçini orkestrə götürmürlər. Görürsən ki, 15-20 nəfərdən biri ancaq gəlib düşə bilir ora. İndi düzdür, deyirdi ki, o vaxtı sərhədlər var idi, sətlər qoyulurdu filan, amma musiqiçi də az idi axı. Yox idi, indiki qədər o vaxt musiqiçi yox idi, bəli, yox idi. Ona görə götürürlər, indi orada püxtələşirdi, 3 ilə, 5 ilə, 10 ilə görürsən ki, nəsə yaranırdı. Amma indiki dövrdə artıq peşəkar musiqiçilər də hamısı, maşallah. Mənim yanımda səslənmədə yazmada indi 82-ci ildə mən Muskomediyada çalışırdım dirijor. O vaxt plastinka dedilər də, qara plastinka. Gürcüstandan dəvət eləyirdi rejissor, səs rejissorları. Melodiya filialı, hə, Gürcüstanda idi. Zaqafqaz üzrə. Ay sağ, bir gün şükürlər olsun səs yazma evində. Fay kimi insanlar çalışır. Var, özümüzkilər var. Artıq harasa getmək, harca getmək, ya kimisə dəvət eləmək lazım deyir. Zənnimcə, orkestrla ifaçı bəzən bir yerdə yazanda, orada hansısa bir emosiya hissləri daha, dirijorla daha işləmə daha da məlidir. Elə həmin o Şövkət Ələkbərovanın ifasında Qara Gilə mahnısını, Niyazi ilə bilirdi. Onu dinləməkdən heç vaxtı yorulmursan da, elə səslənir, elə səslənir. Ruh vardır ona görə. Bəli, bəli. Bizim Azərbaycan televiziyası və radiosunun digər kollektivləri də var. Azərbaycan estrada janrının inkişafında bugünkü televiziya və radiomuzun Tofiq Əhmədov adına estrada simfonik orkestrinin adını çəkməyə bilmərik. Çünki təbii ki, vaxtı ilə Niyazinin, Tofiq Quliyevin, Azərbaycanda estradanın, cazın, Rauf Hacıyevin sayəsində bu janr çox inkişaf elədi. Bəli, hətta mənim mərhum ustadım Mobil Əhmədov hər zaman qeyd edir ki, deyir, 59-cu ildə Azərbaycanın ikinci 10 günlüyü olanda Moskvada deyir, o vaxtı Rauf Hacıyev bu orkestra dirijorluq edirdi. O orkestrin da adı Mıyız Baku idi. Deyir, biz 98 deyir, şəhəri deyir, gəzdik. Bu həmin o estrada simfonik orkestrin müşahidlə. Orkestrin solistidir Rəşid Beybutov. Bəli, Rəşid Beybutov. Zamanında Tofiq Əhmədov adına indiki estrada simfonik orkestrinə böyük musiqiçilər çalışıb. Və Azərbaycan estrada sənətində, hansı ki biz bu günləri artıq onları əbədi yaşarlar deyirik, həmin o əbədi yaşarlar məhz Azərbaycan televiziyası və radiosunun Tofiq Əhmədov adına estrada simfonik orkestrin getirmələridir. Tofiq Əhmədov özü əziz-əzizli və bugün bizim Azərbaycan bəstəkarlarından Faiq Cücəddinin vaxtında orada rəhbərliyi eləyib. Mobil Babayev rəhbərliyi eləyib. Rafiq Babayev təbii ki. Və bu dönəmlərdə, Ruhəngiz xanım, siz çox əməkdaşlıq eləmişsiniz bu kollektivlə, mən bilirəm. Evet. Və sizin mahnılarınızın əksəriyyətini məhz Rafiq Babayevin dönəmində zənnimcə yazılıb və ondan öncə təbii ki yazılıb. Bilirsiniz nədir? Mən ilk dəfə Rəşid Beybutovun yanına gələndə, mənim 21 yaşım var idi, konservatoriyanın tələbəsi idim.
Və bizim müəllimimiz Cövdət Hacıyev o imkan yaratmırdı ki, biz yüngül musiqi ilə məşğul olaq. O deyirdi ki, siz əvvəl klassik musiqini yaxşı mənimsəyin, öyrənin, sonra başqa janrlara müraciət edərsiniz. Amma mən yazırdım, gizlincə yazırdım və fikirləşdim ki, gənclər axı belə özünə inamlı olurlar. Mən fikirləşdim ki, bunu kim oxuya bilər? Yalnız Rəşid Beybutov. Gəldim Rəşid Beybutovun yanına, o mahnıları ona təqdim eləyəndə, o iki mahnını seçdi. Bir Laylay mahnısını, onu 64-cü ildə Moskvada, deməli, böyük həmin siz deyən Valda yazılmışdı. Mən orada onu eşitdim. Bir də Vaqifin sözlərinə bir romans var idi. Sonra mən onu ifa eləyəndə evində. Mənə qayıtdı, dedi ki, sən indidən sonra nə yazsan, əvvəl mənə görsət, sonra nə istəyirsən elə. Ona görə də, deməli, mənim o öz Cövdət Hacıyev kimi mənim musiqi rəhbərim konservatoriyadakı müəllimimdən başqa da mahnı janrında mənim əlimdən tutub məni kör-köranı olmağa qoymayan Rəşid Beybutov olmuşdu. Mən ona gətirirdim, doğrudan da göstərirdim bütün mahnıları. O hətta məsləhət görürdü ki, bunu kimə vermək olar, bunu kimə vermək olar filan. Hərdən bir zarafat edirdi ki, özün də oxuyarsan. Sonra deyirdi ki, posli minya. Belə. İndi mən o kollektivlərlə çox işləmişəm ona görə ki, mənim musiqimin elə bir səbkidə mən musiqi yazırdım ki, yəni mən yenə də demişəm də, səsim olduğuna görə mən öz səsimə ölçmüşəm, biçmişəm bu mahnıları və mahnı janrında daha çox işləmişəm, hiss eləmişəm. Bizim Azərbaycan televiziya və radiosunun not arxivi var. O not arxivində bildiyimiz kimi bizim klassik Azərbaycan bəstəkarlarının əl yazmaları orada saxlanılır. Və bu Xalq Çalğı Alətləri Orkestrinin özünün bir kitabxanasına nəzər yetirəndə biz görürük ki, dünya bəstəkarlarının da əsərlərinin işləmələri var. Biz hansı ki, Səid Rüstəmov işləyib vaxtında, mərhum dirijor Nərman Əzimov işləyib vaxtında, siz özünüz neçəsini işləmişsiniz. Məsəl üçün, Bizenin Carmen operasından Uvertüranı Xalq Çalğı Alətləri Orkestri ifa edir. Aida operasından müqəddiməni Xalq Çalğı Alətləri Orkestri ifa edir. Bilirsiniz, zənnimcə bu istiqamətdə də aparılan işlər faydalıdır. Niyə? Çünki şərq alətinin Avropa əsərlərinin ifa eləməsi də mənə elə gəlir ki, həm maraqlıdır. Bilirəm ki, repertuarınızda bu günləri də bu davam etdirilir. Eyni zamanda bilirəm ki, Azərbaycan televiziyasının solistləri ilə də mütəmadi olaraq repertuar üzərində çalışırsınız. Mütəmadi olaraq bizim Heydər Əliyev sarayında keçirilən bəstəkarların yaradıcılıq gecələrində, onların yubileylərində artıq Səid Rüstəmov adına əməkdar kollektiv çıxış edir. Siz həm 20-ci əsrin, həm də 21-ci əsrin nümayəndəsisiniz. Siz vaxtı ilə o, hansı ki biz əbədi yaşarlar deyirik, bizim Azərbaycan bəstəkarlıq məktəbində onların öz dəstiq xətti, öz yolu var. Süleyman Ələsgərovdur, Hacı Xan Məmmədovdur, Şəfiq Axundovadır, Vasif Adgözalovdur. Siz onlarla bilavasitə təmasda olmuşsunuz və onların əsərlərini onlar sağ ikən siz dirijorluq etmişsiniz. Müasir bəstəkarlar da bu orkestrə müraciət edirlər. Gənc kadrlar yetişir. Bu istiqamətdə, yəni bugün televiziya öz fəaliyyətini necə aparır? Əvvəla onu deyim sizə ki, Qərbə Avropa bəstəkarlarının, Rus bəstəkarlarının əsərlərindən siz söhbət açdınız. Bir növrəsini Səid müəllim qoyub o vaxtı. Elə 40-50-ci illər? Bəli, bəli, o vaxtı. Hətta onlar o vaxtı Ruslan Lyudmila operasının uverturasını salıblar. Stelnik var idi bir dənə. O orkestri, Zaxar Stelnik. O yaxşı bilirdi bizim orkestri. Ona görə çox vaxtı ona verirdilər. Səid müəllim özü orkestrop eləyirdi, işləyirdi. O vaxtı bilirsiniz ki, orkestr ilk dəfə yarananda tar, kamança, balaban olub. Bir də ki, dəf. Bu dörd alətdən ibarət olub orkestri. Sonradan get-gedə Səid müəllim tələkdirib orkestri, kanon əlavə eləyib, ud əlavə eləyib. Yəni, onu demək istəyirəm ki, bu alətlər artdıqca repertuarı genişləndirmək imkan yaranıb. Bilirsiniz, ona görə də hal-hazırda biz, bayaq siz düzgün dediniz, Carmen Uvertüra çalırıq. Bu, Səid müəllim vaxtında olan əsərdir. O vaxt Səid müəllim eləyib bunları. Ancaq bizim özümüz də, məsələ, şəxsən mən özüm nə qədər Avropa bəstəkarlar əsərlərini orkestrof qədəmişəm, indiki müasir bizim heyət üçün. Bir də ki, onu deyim ki,
Bu gənclər haqqında siz yaxşı bir söz dediniz. Gənclərə qayğı dövlətimiz tərəfindən düzdür. Çox sağ olsun dövlətimiz. Gənclərə qayğı çox göstərilir. Gənclər bütün sahələrdə. Bütün sahələrdə. O cümlədən bizdə. Məsələn, gənc dirijor Mustafa Aşurov. Bu demək virtuoz tarzalandı. Beynəlxalq müsabiqə laureatıdır. Dirijor kimi də ki Milli Konservatoriyanın dirijor fakültəsini qutarıb. Və götürmüş orkestrə. Canla başlandı işləyir, qani eləyir, işimizi qani eləyir. Yəni onu demək istəyirəm, gənclərə qayğı çoxdur. Bu qayğıya görə, bu diqqətə görə biz dövlətimizə təşəkkür edirik. Vaxtı ilə Ulu Öndər Heydər Əliyev tərəfindən bu təməl qoyuldu. Gənc mütəxəssislərin üzə çıxması, onların şəraitin yaradılması bu gün də bu siyasət uğurla davam etdirilir ölkə rəhbərliyi tərəfindən. Və bayaq vurğuladığımız kimi bütün sahələrdə artıq gəncləşmə özünü biruzə verir. Mən istəyərdim, Mustafa bəy, bayaqları bizim orkestrimizin bədii rəhbəri və baş dirijoru Faiq müəllim danışdı sizin haqqınızda. Təbii ki, bugün çox belə bir sizin üçün də yəqin ki, qürur verici bir haldır ki, ölkəmizin nüfuzlu, əməkdar kollektivi olan Səid Rüstəm adına Xalq Çalğı Alətləri Orkestrində dirijor kimi fəaliyyət göstərirsiniz. Təbii ki, orada çalışanlar arasında sizdən yaşdan böyüklər də var, müəllim kimi çalışanlar da var. Yəni necədir? Yəni kollektiv sizi necə qarşılayır? Öz potensialınızı, imkanlarınızı necə biruzə verirsiniz? Qeyd elədiyiniz kimi, hər sahədə gənclərə yaradılan şərait, göstərilən diqqət və bunun göstəricisi kimi mən bunu qiymətləndirirəm ki, bir gənc musiqiçi olaraq mən Şərqin ilk notlu orkestri, Üzeyir bəyin yaratdığı bir orkestrda özünün və bir çox görkəmli bəstəkarların dirijorluq etdiyi və dirijor kimi çalışdıqları bir orkestrda mən gənc yaşda dirijor təyin olunmağım və dirijor kimi çalışmağım təbii ki, böyük məsuliyyətdir. Mənə göstərilən bir etimaddır ki, mən bu etimadı hər zaman hiss edirəm və doğrultmağa çalışıram. Təbii ki, professional musiqiçilərlə çalışırıq, hər zaman öyrənməyə çalışırıq iş prosesində. Pedagoji fəaliyyətlə mən məşğul oluram eyni zamanda. Burada gənclərə mən öz bildiklərimi öyrətməklə bərabər, eyni zamanda televiziyamız mənə bu şərait yaradıb ki, bu orkestrdan mən özüm də öyrənirəm. Qarşılıqlı sənət mübadiləsi yaradırsınız. Bəli. Və çox sağ olsun Faiq müəllim də mənim haqqımda çox yüksək fikirlər bildirdi. Mən tar ifaçısı olaraq ölkəmizdə keçirilən bir çox beynəlxalq festivallarda iştirak eləmişəm və ölkəmizi də hüdudlarından kənarda beynəlxalq müsabiqədə təmsil eləmişəm və ölkəmizə qızıl medal gətirmişəm. Və mənim üçün çox məsuliyyətli və şərəflidir ki, mütəmadi olaraq tar ifaçısı kimi iştirak elədiyim ölkəmizdə keçirilən Üzeyir Hacıbəyli adına festivalda keçən il bir dirijor olaraq iştirak edirdim. Belə bir orkestrda dirijor olaraq çalışmağıma görə, eyni zamanda bugünkü gündə də görkəmli sənətkarlarla bərabər məni dəvət etdiyinizə görə təşəkkür edirəm. Bu elə mənim üçün belə fikirləşirəm ki, gənclərə göstərilən diqqətdir, göstərilən etimaddır. Çox sağ olun Musab bəy. Zamanında Rəngiz xan biz gənc mütəxəssisi bir 8 dirijor arasından seçdik. Çünki bu seçim etmək Faiq müəllimin yadında da çox çətin idi. Niyə? Çünki Xalq Çalğı Alətləri Orkestri çox özünə məxsus bir orkestrdir. Simfonik orkestrə belə məlum olur ki, bəli, simfonik dirijorsan və ya xor dirijorluğu bitirmisənsə, simfonik orkestrdə dirijorluq edə bilərsən. Amma Xalq Çalğı Alətləri Orkestrinə dirijorluq etmək üçün gərək ki, mütləq milli musiqi alətinin ya ifaçısı olasan, ya da bu janrı yaxşı bələd olasan. Və siz də bu janra yaxşı bələdsiz, gəncsiz, istedadlısınız. Bu etimadı təbii ki, biz doğrultmağa çalışmalıyıq. Dövlətin bizə göstərdiyi bu etimadı doğrultmağa hər zaman çalışırıq. Elə bu verilişin də əsas məqsədi, yəni Azərbaycan televiziyası, Mədəniyyət kanalı və Mədəniyyət Nazirliyinin birgə həyata keçirdiyi, bizi birləşdirən mədəniyyət verilişinin də əsas məqsədi budur ki, biz milli mənəvi dəyərlərimizə böyük ehtiramla yanaşaraq bugünkü müasir Azərbaycanımızda gedən bütün bu inkişafı gənc nəsli təqdim edək bu verilişdə. Bizim əsas prioritet məsələmiz də budur. Və düşünürəm ki, bugün televiziyamızın musiqi kollektivlərində, Nazim müəllim, çox sağlam bir avuhava yaşanır. Bayaqları biz kollektivlərdən danışdıq. Mən istəyərdim 1936-cı ildə Üzeyir bəyin təşəbbüsü ilə yaradılmış indiki Cahangir Cahangirov adına xordan da mütləq danışım. Çünki Üzeyir bəyin silahdaşlarından olub Cahangir Cahangirov. Bəli, mənim müəllimim olub. Sizin müəlliminiz olub, bəli. Və 36-cı ildə bu xorun yaranması da təbii ki, məqsəd yönlü şəkildə yarandı. Bugünkü verilişə görə mən sizdən çox razıyam ki, çox sağ olun, siz mənim kimi gənc
bəstəkarı bura dəvət eləmişsiniz və mən istərdim ki, onun qocalmağını, onun samballaşmağını və onun özünə inanır, inamı var və mən istəyirəm ki, sən doğrudan da bütün dünyanı Azərbaycan musiqisi ilə zəbt eləyəsən. Sənətinlə, talantınla, istedadınla və orkestrinlə. Eyni zamanda mütləq vurğulamalıyam ki, Azərbaycanda ilk uşaq koru məhz Azərbaycan televiziya və radiosunda Əfsər Cavanşirov adına bənövşə uşaq koru. Musa Mirzəyev nə qədər orada çalışıbdır, bəli, bəli. Nə qədər. Sonra digər musika leksilərinlə mən adını sadalamaq istəyirəm ki, bizim Azərbaycan caz məktəbinin ənələrini qoyan, onun təbliğatçılarından hər zaman olan böyük musiqiçi Vaqif Mustafazadənin adını daşıyan Sevil Vokal İnstrumental Ansamblı, Gülarə Əliyev adına Dan Ulduzu İnstrumental Ansamblı. Azərbaycan televiziyası və radiosu bütün Azərbaycanda yaşayan, səslənən orkestrlərin atası və anasıdır. Bəli, kocaman bir kollektivlərdir bəli, hamısı. Bəli, bəli. Bəli. Tarixi bir kollektivlərdir. Buradan çıxıblar və buradan çıxanlar da yaşayırlar və yaşadılar bizim musiqimizi. Sağ olsunlar hamısı. Mən bir sözlə onu qeyd etmək istəyirəm ki, əgər zamanında, vaxtında bu musiqi kollektivləri olmasaydı, bəli, bəli, bu səs yazma evi olmasaydı, biz bugün o baris nümunələri, o milli inciləri biz bugün dinləyə bilməzdik. Və nə xoş ki, bu günləri bu istiqamətdə də, musiqi kolleksiyalarının inkişaf istiqamətində də məqsəd yönlü addımlar atılır. Onların maddi texniki bazasının gücləndirilməsi istiqamətində addımlar atılır. Azərbaycanımızda 18 sentyabr Milli Musiqi Günü kimi qeyd edilir. Bu gündə sanki bütün mədəniyyət, incəsənət xadimləri bir araya toplaşır. Bu festival artıq beynəlxalq festival Azərbaycana Avropa musiqiçilərini gətirir. Mədəni əlaqələr təbii ki, bizim hər birimizi sevindirir. Ölkə rəhbərliyi, cənab prezidentimiz hər il ənənəvi olaraq incəsənət xadimlərinə məxsusi diqqət qayğı ilə yanaşaraq onları fəxri adlar verir. Bu yaxınlarda Ruhəngiz xanım, siz və bizim Azərbaycan televiziyamızın əməkdaşı Mobil Babayev də cənab prezidentin fəxri diplomuna layiq görülmüşsünüz. Bu baxımdan sizi təbrik edirik kolleksiyamız adından. Çox sağ olun, mən minnətdarım. Bu bizim uğurumuzdur. Mən minnətdarım, bizim prezidentimizə və onun diqqətinə cavab vermək üçün bir az da ömrümün uzanmağını istəyirəm. Bir musiqiçinin dövlət tərəfindən qayğısı, bir musiqiçinin dövlət tərəfindən böyük bir etimadı bizə göstərilən etimaddır. Bizə göstərilən bir qayğıdır. Və biz bu qayğıya, biz bu diqqətə görə hər zaman dövlətimizə təşəkkürümüzü bilirik. Hörmətli tamaşaçılar, bugün biz Azərbaycan Televiziyası Mədəniyyət Kanalı, Azərbaycan Mədəniyyət Nazirliyinin birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində televiziyamızın musiqi kollektivləri, səs yazma evi haqqında danışdıq. Növbəti verilişdə görüşənədək. Sağ olun.